Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, mən Qasım Avrufa Məzahiroğlu, Gəncə şəhər, Bakı küçəsi, Dam 1-də yaşayıram. Mən bu müraciəti eləyirəm Cənab İlham Əliyevə, prezidentimizə, onun həyat yoldaşı Mehriban xanıma, sosial nazirinə və bütün məmurlara, vəzifəli şəxslərə. Müraciətim odur ki, yəni mənim 4 evladım var, 4-ü də gələcəyin əsgəridir. Özüm işləyirəm, 386 manat maaş aldım. Yəni tam dedikdə indi çəkəcəm onu da görəsiz, kirədə qalıram. Nəmişdi yerdə, sollar, həşəratlar, cürbəcür cüzülər olan yerdə. Yəni biz burada uşaqlar xəstələnir, onları heç nə dərman ala bilirəm, nə də ki, onlara doktora apara bilirəm. İndi mən sizə çəkə-çəkə danışacağım, siz də baxın. Mən cənab prezidentdən, Mehriban xanımdan kömək istəyirəm ki, bu gələcəyin əsgərlərinə köməklik eləsinlər. Hal-hazırda sosial almıram. İndi çəkə-çəkə davamını danışacağım sizə. Buyurun, baxın, bax bu, üzr istəyirəm, əxi olduca. Yəni, baxın, nə şəraitdə, nə vəziyyətdə, bütün hər yer nəmişdi, it günündə. Yəni, belə şəraitdə əsgər yaşamaz, onun nə sağlamlığı olacaq, nə bir şey. Biz gələcəyə doğru yox, ölməyə doğru gedirik belə yaşayışla. Bax, bunun hamısı nəmişdik, yağış yağır. Onun üçün, divarlar çat, hamısı. Yəni, biz gözləyirik ki, bir gün sabah başımıza uçacaqdır, burada öləcəyik. Yəni, burada yaşamaq qeyri-mümkündür. Yəni, bu məcbur olub video çəkib, çəkiliş eləyib görsədirəm ki, yəni, görəsiz. Çünki iki dəfə Prezident Administrasiyasında Əli müəllimin qəbulunda olmuşam, bir dəfə Sosial Nazirində qəbul olmuşam, bir dəfə Sosial Müdafiə Fondda olmuşam, İcra Hakimiyyətində dəfələrlə olmuşam. ATV ilə Xəzər TV-yə müraciət eləmişəm, Zahur bəy ilə Xoşqədəm xanıma, köməklik eləməyiblər. Yəni, çox yerlərə, icra hakimiyyətinə də müraciətlərim olub, məktubda yazmışam, demişəm də gəlin, baxın, heç kim baxmayıbdır. Baxın, görün, bu belə bir şəraitdə, görün. İndi biraz qaranlıqdır, baxın, bu hamısı, bax, aralı, bu çürükdür, bu taxta, hamısı yağış yağıb, içəri yağmaqdandır. Vurun, baxın, bu. Hamısı göydən tökülən yağışdır bax burada. Bax bu divara çəkilir, evdir bu. Çəkilir bu divara, oradan da vurur bütün böyrəklərimizə. Bu da yəni qapıdır. Çöldən içəri gələn qapıdır. Baxın, bax belə bir şəraitdə 4 dənə gələcəyin əsgərlə yaşayıram. Sosial vermirlər. Keçən illərim sosial alırdım 137 manat. 3 uşağa, 4-cü uşağım olduğuna görə mənə 1000 manat kredit götürdüm məcburi. O kreditə görə kəsdilər, bir illikdə məhdudiyyət qoydular. Hal-hazırda sosial almıram, pis gündəyim. Xahiş edirəm cənab prezidentdən, Mehriban xanımdan bu körpə əsgərlərə, gələcəyin əsgərlərinə evlə təmin eləsin, sosial yardımını versin. Baxın, bu da gələcəyin əsgərləri. 4 dənə uşaqdır. Bunları nə... Heç nə eləyə bilmirəm bu uşaqlara. Bu qaldığım mənim ev, bütün nəmişlikdir ev. Baxın, bütün yağış tökülür başımıza. Baxın, nə şəraitdədir. Divarlara meşox zat vurmuşuq, nə bilim, nə vurmuşuq ki, bunların ayvı örtülsün. Baxın, bütün buna baxın, hamısı nəmişlikdir. Bütün içimiz dolu, böyrəyimiz xəstə, ciyarımız xəstə, hamısı belə yaşayışdandır. Polu görsədim, baxın, görün, bu pol hamısı nəmişlikdir, bu hamısı içimizə gedir. Xahiş edirəm, bizə köməkli eləyərsiniz. Cənab İlham Əliyev və Mehriban xanım Əliyeva. Sağ olun, mənim sözüm bu qədər.